Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu həbsdən azadlığa buraxılan məhkumlardan kimlərə birdəfəlik müavinətin verilməsi məsələsinə aydınlıq gətirib. Kaim Az xəbər verir ki, fondun sosial ödənişlərin təyinatı üzrə mərkəzi filialın direktoru Mail Məmmədov bildirib ki, bunun üçün şəxsin cəza çəkmə müəssisəsindən çıxan zaman aldığı arayış əsas götürülür. Onun sözlərinə görə, həmin sənəd əsasında keçmiş məhkumun sosial adaptasiyaya ehtiyacı olub-olmaması müəyyənləşdirilib. Filial direktoru qeyd edib ki, adaptasiya müddəti 1 il olaraq təyin edilib. Həmin müddət ərzində birdəfəlik müavinət almaq üçün müraciət edilə bilər. Əvvəlcə həmin şəxsin adaptasiya müddətinə ehtiyacı olub-olmadığı müəyyən edilir. Buna ehtiyac olması barədə qərar verilsə, o zaman minimum əmək haqqının 4 misli məbləğində, yəni 1200 manat birdəfəlik müavinət təyin oluna bilər. Azərbaycan ordusunun Qarabağda dislokasiya işləri apararaq mövqelərini möhkəmləndirməsi Ermənistanla yanaşı Rusiya sülh məramlı kontingentini də ciddi narahat etməyə başlayıb. Azərbaycan, Rusiya və Ermənistan rəhbərləri arasında imzalanmış üçtərəfli bəyanata açıq-aşkar hörmətsizlik nümayiş etdirən sülh məramlı qüvvələr separatçıların marağından çıxış edərək rəsmi Bakıya qarşı təxribatçı mövqe sərgiləyir. Tarixi torpağımız olan Xocalının Fərrux kəndinin Azərbaycanın nəzarətinə keçməsini qəbulana bilməyən dırnaqarası sülh məramlı qüvvələr əsl xislətlərini ortaya qoymaqdan belə çəkinmirlər. Belə olan təqdirdə sülh məramlı olmayan erməni sevdalısı rus hərbiçilərin xidməti nəyə və kimə lazımdır? Bu barədə Modern Az-a danışan hərbi ekspert Üzeyir Cəfərov əvvəlcə Fərrux kəndinin strateji əhəmiyyətindən söz açıb. Bildirib ki, kəndin işğaldan azad edilməsi bizim üçün əlavə imkanlar yaradır. Bu imkanlar ilk növbədə Əsgəranla bağlıdır. İkinci məqam əsas yaşayış məntəqələrindən biri olan Xan kəndi ilə əlaqədardır. Fərrux kəndi və yüksəkliyinin işğaldan azad edilməsi bizə Ağdamın tam təhlükəsizliyini təmin etmək üçün imkan verir. Bundan əlavə, Xocalı ilə bağlı lazım olan qərarların Azərbaycan ordusu tərəfindən həyata keçirilməsinə imkan yaradır. Fərrux kəndi ilə Əsgəran arasında məsafə 16 kilometr, Xan kəndi ilə isə 32 kilometrdir. Bu, bizim üçün son dərəcə vacib məsələdir. Əgər separatçılar və onlara himayədarlıq edənlər öz vəzifə borcalarını yerinə yetirməsələr, Azərbaycan ordusu çox rahat şəkildə həmin işləri həyata keçirəcək. Ekspert hesab edir ki, yaranmış imkanlar nəticəsində ərazilərimiz separatçılardan təmizlənəcək. Üçtərəfli bəyannamənin 4-cü bəndinə uyğun olaraq qeyri-qanuni erməni silahlı birləşmələrinin ərazilərimizdən təmizlənməsi başa çatacaq və yurdlarından didərgin düşmüş vətəndaşlarımız öz torpaqlarına qayıdacaq. Fərrux kəndin azad edilməsindən sonra artıq orada yaşayan mülki sakinlər və silahlı birləşmələr qeyri-qanuni fəaliyyətlə məşğul ola bilməzlər. Biz artıq onların bütün hərəkətlərini nəzarət altında saxlayırıq, deyə Cəfərov bildirib. Bundan əlavə, ekspert hesab edir ki, ümumiyyətlə, Rusiya sülh məramlıları Qarabağa gələn gündən öz vəzifə borclarını bilməyiblər. İndi də bilmirlər. Əgər bilsəydilər, öz vəzifə borclarını layiqincə yerinə yetirərdilər. Təəssüflər olsun ki, onlar öz missiyalarından başqa bütün işlərlə məşğul olurlar. İrəvandan mülki əhalinin Qarabağa köçürülməsinə şərait yaradıldı. Separatçı Noray Mirzoyan barədə Azərbaycan Baş Prokurorluğu tərəfindən cinayət işi qaldırılmasına baxmayaraq, onu separatçılara asanlıqla qaytardılar. Bir neçə fakt var ki, onlar bizə sülh məramlıların fəaliyyəti ilə bağlı narahatlıq yaradır. Sülh məramlılar daha çox erməni mənafeyindən çıxış edir. Hərbi ekspert xatırladıb ki, Azərbaycan öz etirazlarını həm Rüstəm Muradova, həm də sülh məramlıların indiki rəhbəri general-mayor Andrey Valtova çatdırıb. Onlara ciddi xəbərdarlıq edilib ki, belə davam edəcəyi təqdirdə sülh məramlıların vaxtından əvvəl Qarabağdan uzaqlaşdırılması məsələsi ortaya qoyula bilər. Biz Xankəndi və Əsgəranla bağlı işimizi həll etdikdən sonra sülh məramlıların uzaqlaşdırılması məsələsi gündəmə gələcək. Onların burada qalmasına ehtiyac olmayacaq. Qalsa da çox kiçik kontingent olacaq. Onlar da müəyyən zaman çərçivəsində fəaliyyət göstərib gedəcəklər, deyə Cəfərov vurğulayıb. Qeyd edək ki, 2020-ci ilin noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı bəyanat əsasında Rusiyalı sülh məramlılar Qarabağa gəlib. Sülh məramlı qüvvələrə 1960 əsgər, 90 ədəd tırzirəkli maşın, 370 ədəd avtomobil və xüsusi texnika cəlb edilib. Qarabağın bəzi ərazilərinə yerləşdirilən sülh məramlıları nəzərdə tutulan 5 il müddətində əsas missiyası sülh yaratma əməliyyatına yardım etmək, üçtərəfli bəyanatın icrasını təmin etməkdir.
Lakin geridə qalan müddət ərzində sülh məramlılar dəfələrlə qeyri-adekvat hərəkətlərlə gündəmə gələrək Azərbaycan ictimaiyyətinin etirazına səbəb olublar. Prezident İlham Əliyev 30 illik işğala son qoyulandan və üç tərəfli bəyanat imzalandıqdan qısa müddət sonra tarixin bu səhifəsinin üzərindən keçməyin vacibliyini və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması istiqamətində ciddi addımlar atmağa hazır olduğunu bəyan edib. Ona görə də Azərbaycan Ermənistanla sülh müqaviləsi ilə bağlı təkliflərini irəli sürüb. Xəzər Xəbər xəbər verir ki, bu sözləri jurnalistlərə müsahibəsində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Ermənistan ötən bir il ərzində bu məsələ ilə bağlı Azərbaycanın addımlarına adekvat cavab verməyib. Bu il fevralın 21-də Azərbaycan tərəfi Ermənistana daha spesifik və konkret sənəd göndərib ki, bu sənəd iki dövlət arasındakı münasibətlərin normallaşmasını nəzərdə tutan 5 təməl prinsipi özündə ihtiva edir. Dövlətimizin təklif etdiyi prinsiplər beynəlxalq hüquqa əsaslanır və Azərbaycan tərəfi bu barədə ictimaiyyətə geniş məlumat verib. Yəni, biz bu addımla xoş niyyətimizi növbəti dəfə nümayiş etdirmişik. Ermənistan tərəfindən isə həmin təkliflərə tam uyğun olmasa da ümumi xarakterli cavab verilib. Bizim gözləntimiz isə bir qədər fərqlidir. Onu da qeyd etmək lazımdır ki, bir neçə gündür Ermənistanın yüksək səviyyəli rəsmiləri tərəfindən bu istiqamətdə müsbət mesajlar alırıq. Tərəflər arasında olan əlaqələr normasını ümumilikdə müsbət dəyərləndiririk, deyə nazir qeyd edib. Ceyhun Bayramov həmçinin bildirib ki, Azərbaycan tərəfi danışıqlarda hər zaman açıq siyasət həyata keçirir. Hesab edirik ki, aprelin 6-sına təyin olunmuş görüş Azərbaycan tərəfinin mövqeyini açıq ifadə etməsi üçün növbəti imkandır. Azərbaycan ordusunun son əməliyyatından sonra qorxuya düşən Qarabağdakı separatçılar alternativ yollar axtarmağa başlayıblar. Alp.az xəbər verir ki, Rus sülh məramlılarının dişsizliyini görən separatçılar onlardan narazı qaldıqlarını nümayişkaranə şəkildə deyil, dolayı şəkildə dilə gətirməyə belə başlayıblar. Erməni mediası daha dəqiq desək Fakt qəzeti bununla bağlı yazır ki, separatçılar artıq Rus sülh məramlılarına ilə də çox etibar etmirlər. Həmin məlumata görə Fərrux kəndinin işğaldan azad edilməsindən sonra Qarabağdakı terrorçularda bu inamsızlıq daha da artıb. Həmin hadisələr zamanı Xankəndidəki ermənilər Azərbaycan ordusunun daha da irəliləyəcəyini, Rus sülh məramlılarının isə onlara heç bir müqavimət göstərmədiyini gördükdən sonra öz hərbçilərini qabağa vermək məcburiyyətində qaldılar. Məhz bu taktikadan sonra Azərbaycan ordusu irəliləməni dayandırdı. Bunun ardından isə qəzet yazır ki, Qarabağdakı erməni separatçıları bölgədə qalmağın və Azərbaycan ordusuna qarşı çıxmağın yeganə yolu kimi müdafiə ordusunu gücləndirmək də görüblər. Hazırda Harutyunyanın komandası, yeni silahların alınması, silahlı birləşmələrin konfliktləşdirilməsi və onların hərbi texniki cəhətdən təchizatını yeniləmək üçün konkret addımlar atmaq barədə qərar veriblər. Belə ki, bu məqsədlə bir sıra layihələrə ayrılmış pulları dayandıraraq həmin vəsaiti silahların alınmasına yönətməyə hazırlaşırlar. Qeyd edək ki, bu separatçıların yeganə təşəbbüsü və cəhdi deyil. Düşmən başqa bir taktikadan istifadə edərək mümkün müharibə zamanı daha az itki verməyin yollarını da axtarmağa başlayıb. Hərbi jurnalist Elgün Gəncimsoy bununla bağlı yazır ki, aprel döyüşləri zamanı Azərbaycan ordusunun tətbiq etdiyi bütün silah və hücum taktikasından düşmən çox ciddi dərs götürüb önləyici istihkam işləri gördü. Bunu bütün hərbiçi dostlar təsdiqləyə bilər. Gecə-gündüz durmadan qazıb, bərk etdilər. Bundan sonra vəziyyətin gərginləşdiyini görüb Tovuzda təxribata əl attılar. Bu silahlı toqquşmada xeyli sayda şəhid verdik. Ancaq düşmənin kəşfiyyat xarakterli döyüşündə onlara heç bir kart verilmədi. Bu da vətən müharibəsində ciddi nailiyyətlərlə nəticələndi. İndi isə düşmən vətən müharibəsindəki döyüş taktikamızdan və tətbiq edilən silahlardan nəticə çıxarıb. Qurduqları müdafiə xəttində səngərləri tək-tək qazırlar. Yəni, hər terrorçu üçün cəmi bir quyu qazırlar məqsədləri Bayraktarın və Harupun atəşi zamanı kütləvi itkinin azaldılmasıdır. Bunların fəaliyyətindən belə çıxır ki, yenə döyüşmək istəyirlər. Qeyd edək ki, separatçıların ruslardan incik düşməsi, yeni silahlar almaq barədə xülyalara qapılmaları qeyri-adi bir şey deyil. Onların bir nəfərlik səngərlər qazmaları da əhəmiyyətsiz işdir. Çünki Azərbaycan ordusu nəyi nə zaman və necə edəcəyini yaxşı bilir. Onlar tək nəfərlik səngər qazsalar belə, ordumuzun cəngəvərləri onları ilə tək-tək məhv edəcək. Qaldı kənardan silah gətirmək və hansısa ordu quruculuğunu həyata keçirməyə bunu yuxularında da görə bilməzlər. Ona görə ki, Azərbaycan Qarabağa daşınan hər nə varsa hamısı haqqında müfəssəl məlumata malikdir.
Hətta buna cəhd etsələr belə, Laçın dəhlizində onların məhv edilməsi elə də çətin məsələ deyil.